İnsanların zövk, duyum, gözəllik anlayışı qəribə və müxtəlifdir. Bu görüntülər çoxlarına adi, bəsit, yöndəmsiz, biçimsiz də görünə bilər. Amma bu dəstəboy, yastı damlı, bacalarının tüsüsü başından çıxan köndələn evlər bir dünyadır. Və onun qədrini, gözəlliyini, qəribəliyini həmən damların üstündə gəzən, oynayan, yatan, oradan ulduzlu kəhkəşanın seyrinə dalan adamlar bilər. Bu qeyri-adiliyi, gözəlliyi izah eləmək mümkün deyil. Küçəsi, Dalan 17, Zərgər Palanın tinində. Bizim Dalanla üzbəüz Asəf Zeynalının yaşadığı bina var. Orada da barelyef qoyulub belə. Uşaq vaxtından, deməli bir yaşında olanda mənim atam tutulub, nənənin, babanın himayəsində qalmışam. Amma məni çox əzizləyiblər uşaqlıqdan. O qədər əzizləyiblər ki, həyətimizdə də bir neçə dənə yaşlı arvadlar vardı, Zivər nənə vardı, Gülistan nənə vardı. Çox, çox əzizləyirlər məni, balaca uşaq olmama görə. Bir tərəfdən də, deməli, mən hesab edirəm ki, mənim laylalarım qonşudan gələn qarmamın səsi ilə olur. Özümün xəbərim olmadan. Dalan beş, ev 5-də biz yaşayırdıq, ev 6-da Adil dayım yaşayırdı. Sonra, məsələn, Adil dayının qarmanının səsini eşidirdim. Qıraqdan gəlir. Oğlumla da dost idim. Oğlu mənə nə qədər deyib ki, gəl gedək qulaq az. İstəyirsən də, bəs belə sevirsən. Başlayırdım çalmağa yavaş-yavaş. Bir dənə qazan qarmanı almışdılar mənim üçün. Amma cəsarət eləmirdim. Gedim üzbəüz, oturum belə, ona qulaq asmağa heç cür mən cəsarət eləmirdim. Çünki həm onun vaxtını ala bilərəm, mən kiməm ki, oturum ona qulaq asım. Mənim üçün çalsın şəxsi. Amma çıxırdım dama, gizdim. Oturdum damda. Deyirdim, bəlkə çala bir günləri. Çalanda elə bir ki, xoşbaxt olurdum da. O gün mənim üçün bayram idi. Elə gün orada heç çalmırdı, mən yatırdım damda. Qalırdım orada. Çalmadı da bir günləri. Gənə çıxırdım səhərdə amma. Heç onun xəbəri olmurdu ki, mən qulaq asıram ona. Amma mən ona qulaq asırdım orada. Və mənim özümdə bir ayrı musiqi başladı. Elə çalırdım ki, məsələn, o oxuyanlara qulaq asırdım, mənə qanı eləmirdi onların oxumağı. Qarmonda mən onlardan yaxşı oxuyurdum daha doğrusu. Çalmaq da öldü bu. Bir ayrı şeydi. Və sonra oradan damda hərdən oturub çalırdım, deyirdim, bəlkə Adil dayı mənə eşidər. Görəsən, ürəyindən nə keçər, yaxşıdır, pisdir, belə də. Daha bütün o məhəllə mənə dərəcə qarmın çalan kimi tanımağa başlayırlar, amma uşaq idim, yərə. Bizim evlər söküldü o dalanda.
Qalanda evlər söküləndə özdə əvvəldən biraz varımız zadımız var idi. Evimizi zadımıza uğradılar. Hər şey çıxdı əvdən. Çox kasıb bir vəziyyətə düşdü o boyda şeydən sonra. Evləri də söktülər, nənəmlə mənə iki otağı verdilər burada. O iki otağı mən dəyişdirdim bir otağa. Bir palto aldım özümə. Bir dənə də qarmon aldım. Yəni evi qarmonla paltoya dəyişdim. Yəni yox idi də. Və bundan sonra əlbəttə ki toya getməyə məcbur idim. Həm də rəqqas idim Mahmud Ələks ansamblində. 16 yaşında Mahmud Ələks ansamblində girmişəm rəqsə. Orada da məsələn rəhmətli Səttar vardı qarmon çalan. On qarmonunu daşıyırdım mən. Daşıyırdım qarmonunu. Ki mənə icazə versin peririftə bir dənə çalmağa. Qastrollara da çox gelmişik. O Mahmud Ələks ansamblından mənə çox böyük təsir oldu. Çünki orada həm mahnı vardı, həm xor, həm instrumental alətlər, həm rəqs. Bunların üçü birləşib. Özdə böyük sənətkarlar dərs deyib mən orada. Məsələn, Əli Baba Abdullayev vardı ki, mən həm oxudururdu, həm oynayırdım. O Şur filmində də çəkdilər bizi o vaxtı, 67-ci ildə. Şur filmində çəkdilər, Arif Qaziyev çəkdi filmi. Orada 4 nəfər oynamışıq. Deməli, mənəm, Qorxmaz Qurbanov, Rafiq Əzizov, Tarix Əliyev, kimi elə bilir ki, hər güldən bir ətir çəkən ağrı kimi hərəsindən bir şey ürəyimin içinə sızılıb qalıb. Oxumağa yetmədim, çünki oxuyanlar, çox gözəl oxuyanlar vardı ki, mənə bəs eləyirdi. Onlardan ləzzət almaq mənə daha xoş idi, nə ki, mənim oxumağım. İndilərdə ehtiyacı daha çox hiss edirəm oxumaq üçün. Çünki İndi məni qanı eləyən, oxuyan çox azdır. O şeylər qalır içərimdə. Yəni, deməyə sözüm var indi. Abşeromun binə kimi bir kəndinin toylarını, məclislərini yola verən, sudan, duz çörəkdən çorluq çəkməyən, normal ev eşiyi, həyat bacası, ailəsi olan, el içində sayılıb seçilən bir adamın qəfil yığışıb qürbətə üz tutması, qəribə olmasa da, ən azı təəccüblü idi. Deyirlər ki, üzüyün itəndən sonra qaşı bilinir ki, nə idi. İtəndən sonra, bir şeyi itirəndən sonra onun qiymətini bilməyə başlayırız biz. Mən məsələn, bəlkə də Bakıda yaşayan vaxtı az bilmişəm qədrini. Bakının, vətənin, dostların. Amma gedəndən sonra mən bildim ki, nəyi itirmişəm mən. O Allahın bir qismətidir. O mühit ki var, mühit, yəni musiqidə
Bir tane dem kimi, kök kimi bir şeydi. Onun üstünde formalaşır her bir şey. O mühitimi tapa bilmedim. Məndə elə bir cürbəcür adamlar vardı, mən heç kəsi qınamıram. Bəzi dəlib keçən adamlar var. Bəzi də kövrək adamlar var. Məsələn, həssas adamlar var, hər şeyi xətrinə dəyən adamlar var. Qrupla da, cürbəcür qruplarda olur insanlar. Mənə belə gəlir ki, mən bu tərəfin adamlarından olduğuma görə çox çətin oldu mənə. Öz yerimdə olmamışam. Mən istəyərdim ki, məsələn, universitetdə oxumuşam, 4 il, mənim qulaq yaddaşım yaxşıdır da. Mən kitab oxumaq, belə mənim göz yaddaşım mənim zəifdir. Qulağımla mən bir şey qavrayıram, bunun indi hər kəs bir cürdür, mən də beləyəm də. Gedirdim imtihanlarda, 5-ə danışırdım, 4 verirdilər mənə. Heç ondan aşağı qiymətim olmurdu. Amma 5 il oxudum mən universiteti. Axırıncı 10 günüm qalanda dedim ki, dedilər ki, kitabın üzünü açmışsan, dedim, yox. Və nətər danışırsan sən bunları? Dedim, mən eşitdiklərimi, nə danışmışsın, hamısını təhvil verirəm də sizə. Qabul olunmadı. Dedi, get kitabın üzünü açmasan, gəlmə. İki dəfə elə oldu, axırda götürdüm buraxılışın, nədir onun adı? Kağızın dalına yazdım ki, mən özümü universitetin buraxılış imtihanına layiq bilmirəm. Apardım, verdim, bu çıxdım, getdim buradan. Yəni, bu bir epizoddur da, indi mən dedim sizə. Belə şeylər başqa sahələrdə də həməşə alınır. Məsələn, mən zorla özümü aparıb nə reklam edən adamlardan olmamışam, nə gedim. Ona görə də həməşə görürsən ki, içimdə inciliklər qalıb, yığılıb bir-birinin üstünə. Əgər bir adamın içi açılırsa, ona həqiqi dinləyicisi varsa, ona ehtiyac varsa, onun içində nə varsa, o istər qarman olsun, istər oxumaq olsun, nəyi varsa onu göstərə bilər. O dinləyicini tapa bilmirdim mən. Mənə o imkan verilmirdi. Axı, bu sənət belə bir şeydir ki, çalıb oxuyandan dinləyicinin arasında yaranan onun baxışlarının, ikisinin bir-birinə baxışından yaranan təkrar olunmaz bir andır. O anı ikinci dəfə təkrar eləmək mümkün deyil. İndi mən sizlə danışıram, belə danışıram. Bir başqası ilə həmən sözləri mən tamam başqa cür danışacağım. Fikir eyni ola bilər. Amma o təkrar olunmaz bir şey var ki, onun adı sənətdir. Əsil sənətdir. Bax, o əsil sənəti də həməşə mən arzulamışam ki, o gözləri görəm, o mənə ehtiyacı olan gözləri görəm və onunla mənim kontaktımdan yaransın bu şey. Bax, bunun həmişə həsrətində olmuşam və xarici ölkələrə də çox səfərlər eləmişdim. Mən fikirləşdim ki, bəlkə bu mühitdə məni başa düşmədilər, ya ki, mən özümü başa göstərə bilmədim daha doğrusu. Bəlkə oralarda sözümü deyə bildim. Məsələn, getmişdim, İrana getmişdim. İrana getdim mən, İranda mənim bəlkə bir 100-ə qədər mənim bəlkə orada tələbələrim var. Niyə mənim orada tələbələrim vardı, burada yox idi? Ona görə ki, ehtiyac var idi musiqiyə. Yəni, onlar, mən burada hesab edirdim də, mən də çala bilmirəm. Nə çala bilirəm, nə oxuya bilirəm. Özümü lazımsız bir adam hesab edirdim. İrana gələndə, təzədən dirildim elə bir ki, gördüm ki, bunların o qədər ehtiyacı var Azərbaycan musiqisinə, əsil musiqiyə. Və mən orada təzədən elə bir ki, biraz dirçəldim. Beynimdə qaldı ki, mən haradasa, harada oram olun, əsil musiqini verməyə bir mənbə yaxdarım. Yəni, mən həyatım odur da, onsuz mən yaşamıram.
uzun illər mən üsyan eləmişəm. Mən bilməmişəm, adresini tapa bilməmişəm. O məhəbbətin yiyəsinin adresini tapa bilməmişəm. Şükür Allah'a ki, mənə qismət elədi. Getdim qürbətə. O vətənin həsrətini çəkdim orada. O, nə deyim sənə, bu daşın torpağın, o ağacların iyini burnun çəkdi o damların iyini. Mən o içimdəki o od təzdən başladı yanmağa. Və məni qaytardı, gətirdi bura. Təzədən. İndi mənim sözüm var deməyə. Sözü olmayan, yəni içəridə atəşi yanmayan adamın musiqidə, sənətdə işi olmamalıdır. Əfsus ki, indi belə şeylər çoxdur və görürəm ki, mənə ehtiyac var. Buradan o tərəf çox gözəl görükür. Amma gəlib düşmüsən belə bir şəhərə, nə dil bilirsən, hər şey sənə yad. Yad deyəndə çox gözəldir ya. Amma yerin yox yatmağa. Telefonlar veriblər sənə ki, zəng elə. Bakıda dostların olub. Hansına ki, hesab edirsən ki, onun evi sənin evindir. Kimə zəng edirsən, ya belə adam yaşamır burada, ya da danışıq tonundan hiss edirsən ki, bu adam səninlə danışmaq istəmir və sən ona lazım deyilsən. Bunu hiss edən bir adam bir dənə şey öyrətmişdilər. Deyərsən, helfi. Helfi bilirsinlərdir, almanca yəni ki, kömək eləyin. Mən sonra bilmişəm onun mənasını. Elə helfi bilirdim. Deməli, axırda o sözü dedi, polis gəldi, apardı bizi. Aparıb salıblar bir dənə lagirə. Burada gürcüsü də var, ermənisi də var, rusu da var, zəncisi də var. Yığılıblar da. Axşamlar bu dəstə o dəstəni vurur, o dəstə bu dəstəni vurur. Qan tökülür, polislər gəlir, dayanıb hamısı Mercedeslərlə, 5 dənə Mercedes dayanıb, biri yaxın gəlmiş. Vurun, öldürün bir-birinizi. Çünki hələ insan da ölsüzdür. Bunları görəndən sonra, mən onda da qayıtmadım ki. Mən onları görə-görə qayıtmadım. Mən orada getdim, vaxt oldu, mən baba belə skamekaları, Parijdə sayaram o skamekaları bir-birsizin üçün, hamısını tanıyıram. Amma onda da mən qayıtmadım. Çünki mənim vəziyyətim çox yaxşı olanda qayıtdım. Çünki niyə görə çox yaxşı olanda deyirəm? Bu müsibətləri keçəndən sonra, hər şeyə dözəndən sonra, məsələn, ki, məqsədə gəlib çatasan da və axırda baxıb görürsən ki, sən nəyə çatmısan, heç bir şeyə çatmısan. O, yəni, hər şey düzəldi də, evdə var, maşında var, nə bilim, uşaqlar da evləndilər, uşaqları da var, pulları da var, amma heç bir şeyləri yoxdur. Mənəviyyatı sattıq biz, elə hesab eləyək. Onda başa düşürsən ki, əsl ağrın nədir? Sən axtardığın şey burada deyil. Bu yanğı sənə lazım idi, mən özümü deyirəm ha. Bu yanğı mənə lazım idi və mən Allah-u Teala elə elədi ki, bəlkə həm də o üsyanlarımın səbəbidir ha, ki, o axtarırdım, bilmirdim harada axtarım, nəsə istəyirəm, küsürəm, belə bir şeylər vardı da. Mən gəlmişəm otağına, durum düşün ayağına, bir rəhmələ qonağına, ana mən qaribəyəm qarib, bir rəhmələ qonağına, ana mən qaribəyəm qarib, ay ana mən qaribəm qarib. Bacı, mən qəribəm qərib, ay ana, mən qəribəm qərib, bacı, mən qəribəm qərib. Bizim çaylar daşlıyorlar, gözəl qızlar saçlıyorlar, qərib gözü yaş
saklıyorlar. Anam ben garibayım garip, garip gözüm yaşlıyorlar. Anam ben garibayım garip, ay anam ben garibayım garip, bacım ben garibayım garip. Ay anam ben garibayım garip, bacım ben garibayım garip. Garip yeder iz itirer, elin Xudaya götürer. Garip öle kim götürer, ana mən garibəyəm garib. Garip ölse kim götürer, ana mən garibəyəm garib. Ay ana mən garibəm garib, bacım mən garibəm garib. Ay Allah, ben garibim garip, acım ben garibim garip. Mahmerem, habım yok. Garibim, sahibim yok. Küsmüsen, küsmüsen, gel barışa. Mənim ağırlığa tabım yok, tabım yok. Allah Teala mənə o qürbəti yetirdi, qismət elədi. Onu deyim, 89-cu ildən mən bəlkə bir neçə dənə ölkələrə getmişəm, Avstriya 3 dəfə, Danimarkaya 3 dəfə, 3 dəfə Şvetsiya, nə bilim, Almaniya, bütün bunların hamısını gəzmişdim. Amma heç vaxt həmişə mənim beynimdə Paris olub ki, bu mənim üçün Paris bir nağıllı bir şəhərdir. Getməmişdim də, mümkün iş gətirməmiş ki, gedim ora. Həmin o nağıllı şəhərdə mənim üçün indi, ən zəhləm gedən bir şəhərdir. Bu nə qədər paradoks olsa da çox gözəldir, onunla işim yoxdur. Yəni, mənim orada çəkdiyim, mənə verdiyi o zülümlər ki var, mənim orada o keçirdiyim hisslər, Allah heç kəsə onu mən istəmirəm ki, qismət olsun. Amma belə, nə deyim, indi demirəm, oranın həyatı yaxşıdır, mənim üçün deyil və mənim kimilər üçün deyil. Biz azərbaycanlılar, bax, bu mühitin adamlarıq da, Qarmon da qürbətdə idi, Qarmon da çox sustu, ona da imkan vermədilər danışdım. Yəni, evdə bir dəfə çaldım, dang-dang-dang-dang gördüm, qapı döyüldü. Qonşu gəldi ki, balacaya yavaş-yavaş çaldım, saat 6 idi. Olmaz. Nəsə, bir neçə gündən sonra, 2-3 gün keçmişdir, dedim, daha indi eşitməzlər də, lap yavaş çaldım. Bir saatdan sonra polis gəldi ki, başa saldı bizi ki, olmaz çalmaq. Bunun üçün xüsusi yer var, ged o yeri arendaya götür, həftədə neçə gün gedib orada çala bilərsən. Bu şeylə musiqi ola bilər. Mən durub Fransadan Qallandiyaya gedirdim ki, nə var orada bir nağara çalan var, Balaxanlı nağara çalan. O, bizi də Firudun. O, həmən o, Firudun da biz nə işləyirdik o vaxtı. O, çox kaprizli adam idi, özü güclü musiqiçi idi. İndi elə bir adam, məsələn, gedib orada oturub deyir, neyinin var, heç nə. Qəribə və qərib adamlar. Bu şənliyə, bu mehribançılığa, çalçağıra mütləq qürbətin nisçili qatılmalıydı mı? Bu sevinci, doğmalığı, mehribanlığı vətəndə yaşamaq olmazdı mı? Doğrudan da qərib və qəribə adamlar. İşləmək iş yox. Bir orkestrə zədə götürmürlər.
Ha, otur pasobiyi al yine. Neynəsinlər bunlar? Məsələn, o tutaq ki, o pulu verir, yi, yat. Bizə meşət eləmə. Yəni, ye, öl də. Bu, o deməkdir. Yaşamaq üçün verilmir o pul. Yəni, yaşamağa başqa şey lazımdır. Musiqiçiyə deyirəm də indi mən. Hər halda başqalarını bilmirəm. Oxumursan, içini oxumursan. Yəni, hər şey sənə deyir ki, sus. Hər şey deyir, sakit ol. Bunların hamısı sənə deyir ki, sənin yerin deyil bura. Sənlik deyil. Sən get o bəyənmədiyin vətənində, hansı ki, tapa bilməmsən. Onların hamısı sənin üçün oradadır. Bakıya düşən kimi bu daş torpağı bilmirəm də, deyim ki, yaladım, öpdüm. Deyəcəksiniz ki, bəlkə şişirdir. Yəni, məhəbbətlə qayıtdım mən bura. Bunu Allah elədi, mənlik deyil. İnandırım sizi ki, nə qədər zakus üçün, nə dər deyirlər orada, balaca yerlərdə. Bir-bir hamısını etmişəm. O yeməklərin tamını təzədən qaytarım. Görün burada necə pişirirlər, orada necə pişirirlər. Yatmışam, yuxularımızda, dalanlarımızdayam, uşaqlığımdayam. Uçuram dalanın içərisində, yuxuda. Bu damlarda uçuram. Bütün o damların o tüstüsü çıxır, nə bilim, bu tərəfdən bacaları görürüm, meynələri görürüm. Bakımızın var səkiləri, əri dalanları. Bakımızın var səkiləri, əri dalanları. Sökən sökür, qoymayın söksün yerdə qalanları. Vay köçən köçür, qoymayın geçsin yerdə qalanları. Gecələri yuxuma girir bacalı damları. Heç bir yerdə yaşaya bilmir Bakıya damları. Gecələri yuxuma girir meynəli damları. Heç bir yerdə yaşaya bilmir Bakıya damları. Bakı adamları, Bakı damları, Bakı dalanları, Bakı səkiləri. Yəni, bunlar unikal bir şeydir də mənim üçün. Olan üstündə həyatım keçib. Oturardıq məhəllədə, o səkilərin üstündə lat oynayardıq gecələr. Qonşular hamı yığılardı bir yerə, lat oynayardıq. Nə bilim, heç vaxt ayrı-ayrı, indiki kimi hər kəsən öz evinə sıxılıb, oturub, elə şeylər yox idi. Hamı kimin nəyi vardı, çörəyi vardı, duzu vardı, bir şey vardı. Yığılardı axşamlar bir yerə, o səkilərin üstündə oturardı, yiyərdi. Bir də görürsən ki, nərdə oynayardılar. Nə bilim, məni göndərərdilər, get, nə bilim, bir balon pival götür gərginə. Gedirdim, yadıma düşür, Manıgil dalanda. Məni göndərdilər, ged aşağı bir pival, 3 manatda pulu verdilər. Getdim, aldım, gələndə saldım, sındırdım balonu. İndi dalana içəri girə bilmirəm. Dayanmışam dalanın altından, gözləyirəm ki, bunlar hava qutaracaq nətlərini, çıxıb getsinlər evlərini. Sonra mən keçim gedim evə. Çünki itirmiş şeydə sındırmışam. O uşaqlıq hissləri, sonra nə bilim, damlara çıxardıq, gecələri damda yatardıq biz. Çox bak, isti olurdu bir görsən, çıxıb damda yatırdı. Həm də xoşumuz gəlirdi ulduzlara baxmağa. Eləm ki, damda belə uzanıb baxırsan ulduzlara, onunla yuxuya gedirsən. O qədər bizim elə xoş təəssüratımız var ki, nə bilim. Mənə doğma olan Bakı, bax, burada gözümün qabağındır. O uzun binalar mənim Bakım deyil. İnanmıram ki, o kiminsə Bakısı da olsun. Cəfər Cabbarlı nə o vaxt deyiblər ki, sənə ev verək.
köşk et başka yere deyip ki, ben bunları koyayım, hara gelin. Yani bütün o materyal bunlardan gelir. Folklor da bunlar. Benim oralarda ne işim var mesela de? Gelip çıkmışam. Çoktan kaydardım da ama kaydabilmedim. Çünkü biraz küskünlüğüm de var daha buradan. Onu da diyeyim. On ildi. Tesavvür edin, anam rahmete gitti, gelebilmedim. Bundan ağır dert olabilir. Da neye lazımsan sen? Mesela vatanın o günündeki sen lazımsan, kohumun o günündeki sen lazımsan, sen yoksan. Ona göre... Vaxtdan savayı her şeyi ölçüb biçmək, planlaşdırmaq mümkündür. Təkcə vaxt heç bir ülgüyə, istəyə uyğun gəlmir. Onun öz tələbləri, öz hökmü var. Keçmişin özü ilə daşıyan insansa vaxtla, itirdikləri ilə barışmadığına görə həmişə təəssüflənir. Vaqif, həmişə öz bacısını axtarıb, onun xiffətini çəkib. İllah ki, qürbətdə, illah ki, tənhalaşanda. Qürbət eldə acıdır, hər nə varsa içimdə. Həm mənə yabancıdır, həm də başqa biçimdə. Qürbət mənliyimi də məhv etdi bir içimdə. Arzudan, əməldən kəm yaralanmış bir eləm. Mən qürbətdə deyiləm, qürbət yatır içimdə. Halvette gördüm ayar, danışmadım doyunca. Ayar ayar, yar halvette gördüm, danışmadım doyunca.